Kurban Muallim, ben sizi salamlayıram. Kurban Muallim, bu Ruslan Kurbanov'un çıxışını sizə göndərirəm. Moskvanın birinci kanalında gedən bir verilişdə orada debatlar gedir bu İsrail-Fələstin, İsrail-Hamas müharibəsi ilə bağlı. Baxın, başlığı da necə qoyub? Ruslan Kurbanov'un dediyi bu bir onun səsləndirdiyi bir ifadədir bu. Palestina ni Qarabağ. Deyir ki, Ərəblər, Fələstinlilər, Ermənilər kimi doğma yurtlarını tərk edəsi deyil, tərk edib gedəsi deyil. Сегодня у Израиля нет задачи уничтожить Хамас. Во-первых, это невозможно. Во-вторых, для Израиля Хамас нужен как экзистенциальная угроза, ссылаясь на которую можно постоянно расширять свои границы, можно бомбить мирное население. Задача Израиля сегодня убить такое количество мирных граждан, чтобы мир ужаснулся, чтобы палестинцы ужаснулись. Но добиться того, что палестинцы убегут с родной земли, уйдут с родной земли, как ушли армяне Карабаха, у них не получается. Adam demək istəyir ki, Qarabağ ermənilərin doğma torpağıdır, amma onları Azərbaycan məcbur eləyib ki, o doğma yurtlarını, Qarabağı tərk eləsinlər. Bax, budur müsəlman həmrəyliyi, Qurban müəllim, hansı ki, bunun haqqında siz hər zaman deyirsiniz, bu son günlərdə. Bilirsiniz, müsəlman həmrəyliyi bu yalnız ərəblərlə həmrəy olmaq deməkdir. İndiyə qədər görməmişəm ki, müsəlman həmrəyliyi deyəndə Ərəblərdə, qeyri-Ərəblərdə Türkiyəyə və ya Azərbaycana dəstək versinlər. Türkiyənin mücadiləsində, mübarizəsində, belə deyək də, milli təhlükəsizliyini qorumaq məqsədi ilə, dövlət təhlükəsizliyini, ərazi bütövlüyünü qorumaq məqsədi ilə apardığı əməliyyatlara dünya müsəlmanları, Ərəblər də daxil olmaqla, bizim post-sovet məkanında olan müsəlmanlar da, indi ola bilsin bəziləri, türk dili ola bilsin xalqları çıxmaq şərti ilə, müsəlmanlar dəstək versin. Baxın, adam deyir ki, bu Dağıstanlı da, bu Ruslan Qurbanov ya müsəlmanların lideridir, çalışır müsəlmanları, bu Sovet müsəlmanlarını birləşdirsin, nəsə bir lider kimi özünü qələmə verir. Görün, Azərbaycan haqqında bunun fikirləri nədir? Belə çıxır ki, Azərbaycan erməniləri doğma yurdu olan Qarabağdan qovub çıxarıb. Baxın, Qurban müəllim, mən sizə hər zaman deyirəm, Dağıstan heç də Azərbaycanın dostu deyil. Dağıstanlılar Azərbaycanın dostu deyil. Onlarda müsəlman həmrəyliyi yoxdur. Ola bilər, müsəlman həmrəyliyi ərəblərlədir. Müsəlman həmrəyliyi deyəndə yalnız ərəbləri nəzərdə tuturlar. İndi bax, adam açıq-aydın bunu deyir. Bir faktda da istəyirəm sizin diqqətinizi cəlb edim. Əlbəttə, mən bunu özüm eşitməmiş, yəni bunu deyiblər. Hansısa kanallardan səsləndirdilər ki, Azərbaycan kanallarından səsləndirdilər. Orada çıxış edənlər səsləndirdi ki, öncə başqa bir şey deyim, Qurban müəllim, üzr istəyirəm, qarışdırdım hər şeyi. Mən bir məqalə oxudum YouTube-da gələcəyi haqqında, bu Qazanın gələcəyi nə olacaq? Orada üç versiya var ki, Qərb dövlətlərindən ibarət sülh məramlı yerləşdirəcəklər. Başqası, ikinci bir versiya var ki, Birləşmiş Millətlər yerləşdirəcək orada sülh məramlı nəsə bir qoşunlarını. Başqa bir versiya var ki, orada Misir və səhv etmirəmsə Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirliklərinin qoşunları olacaq, yəni onlardan ibarət olan bir qruplar oranı Qəzzanı nəzarətə götürəcəklər. Nəsə belə bir versiyalar var. Güya bunu Qərb təklif edir. Gələcəyi necə olacaq? Yəni İsraillə bunu güya müzakirə edirlər. Baxın, Türkiyənin adı yoxdur. Yəni daha çox dünyaya səs salan Türkiyədir bu Fələstinlilər haqqında. Fələstinlilərin müdafiəsinə qalxan Türkiyədir. Erdoğan bütün dünyaya səs salır, bütün dünyaya müraciət edir, ittiham edir Qərbi. Erdoğan'ın adı yoxdur heç yerdə. Türkiyənin adı yoxdur heç yerdə. Yəni Türkiyə qoşunlarını, sülh məramlılarını orada ərəblərlə bərabər yerləşdirmək haqqında heç bir informasiya yoxdur. Ümumiyyətlə, Türkiyənin adı çəkilmir. Baxın,
Bu da yani Türkiye'ye olan münasibettir dünyada hem Ərəblərin hem Qərbin. Yani Türkiye'nin bu cəhdləri ki var, Fələstini müdafiə etmək cəhdləri, apardığı bu fəaliyyəti görməzdən gəlirlər. Ona görə də və ikinci bir məlumatı sizə deyim ki, onu mən eşitdim ki, dedilər ki, hansısa kanaldan Mahmud Abbas Çin'e müraciət edib ki, onların arasında Fələstinlə İsrail'in arasında vasitəçi olsun, yəni barışdırmaq, bu müharibəni durdurmaq, atəşkəsi yaratmaq üçün bir vasitəçi olsun. Yaxşı, sən niyə Çin'e gedib müraciət edirsən? Sənin yanında Türkiye var. Erdoğan təklif edir ki, biz vasitəçi ola bilərik, Türkiye vasitəçi ola bilər və bu qədər de aktiv bir fəaliyyət aparır. Bu istiqamətdə Erdoğan. Erdoğan'ı görməzdən gəlirlər, Türkiye'ni görməzdən gəlirlər. Türkiye'nin apardığı, indi bu məsələ haqqındaki apardığı bu fəaliyyəti ki var, göstərdiyi fəaliyyət, bunu görməzdən gəlir Ərəb dövlətləri. Fələstinlilər de, o Hamas da, belə deyək, Fələstin lideri Mahmud Abbas da. Yəni, bunların münasibəti artıq, bilirsiniz, belə deyək de, açıq aydın görünürde Türkiye'ye olan belə deyək de, dost münasibət deyil. Mən düşmən demək istəmirəm. Dost da deyil. Türkiye'ni görməzdən gəlirlər. Özlərindən aşağı bilirlər bir müsəlman kimi. Ərəblər, yəni türklər bizimlə eyni səviyyədə müsəlman ola bilməzlər. İkinci dərəcəlidirlər bu müsəlman toplumunda. Yəni baxın, münasibət nədir Türkiyəyə? Eyni ilə də Azərbaycana qarşı elədir münasibət. Türklərə olan münasibət, Türklərə olan münasibət Ərəblərin hər zaman bu cür olub. İndi mən əlbəttə bundan demək istəmirəm ki, Fələstini müdafiə etmək lazım deyil. Fələstin xalqını, baxın, Fələstin xalqından söhbət gedir burada. Amma əfsuslar olsun ki, liderlər, Ərəb dövlətlərinin münasibəti, dövlətlərin başında duranlar, rəhbərlərin, Fələstinin rəhbərlərinin, liderlərinin münasibəti açıq aydın göstərir ki, hər zaman Türkiyəyə qarşı, türklərə qarşı belə qeyri-dostluq münasibətləri olub, ikinci dərəcəli müsəlman kimi baxıblar və indi də davam edir. Çin, baxın, Çin harda, Fələstin, İsrail harda. Amma onların böyründə həm sərhəd az qala olan Türkiyə bu qədər çalışır ki, Fələstinləri müdafiə etsin, görməzdən gəlirlər. Türkiyənin adı yoxdur. Heç bir versiyalarda, gələcək versiyalarda Türkiyənin adı yoxdur. Yəni Türkiyənin bütün təlaşlarını bunlar görməzdən gəlirlər. Bu da o deməkdir ki, Türkiyə olan münasibət ikinci dərəcəli bir topluma, bir xalqa, bir millətə olan münasibətdir ki, siz ikinci dərəcəli müsəlmansınız. Yəni bizim səviyyədə deyilsiniz, bizimlə eyni deyilsiniz. Qurban müəllim, bu Azərbaycana da aiddir də. Baxın, bu Ruslan Qurbanov görün nə deyir. Bu da o deməkdir ki, o belə hesab edir ki, Qarabağ ermənilərin ata-baba yurdudur. Onların doğma vətənidir, onların doğma yurdudur. Azərbaycan onları Qarabağdan çıxardı. Doğma yurtlarını məcbur edib ki, tərk etsinlər. Görün, bu nə deməkdir? Mən hər zaman sizə deyirəm, Dağıstan Azərbaycana düşmən mövqedə olub hər zaman, indi deyil, Sovet zamanından. Bunlar belədir. Bunu da açıq aydın baxın. Güya özünü çox belə, necə deyərlər, müsəlman göstərən, humanist göstərən, ədalətli, belə müsəlman, oxumuş, çox savadlı bir insan kimi də tanıyırlar bu Ruslan Qurbanovu. Görün nə deyir Azərbaycan haqqında. Но добиться того, что палестинцы убегут с родной земли, уйдут с родной земли, как ушли армяне Карабаха, у них не получается. Yəni mən bunu sizin diqqətinizə çatdırmaq istədim sadəcə. Bunu sizin üçün deyirəm, Qurban müəllim ki, bunlara diqqət edin. Çox sağ olun, təşəkkür edirəm. Salam Mərhət xanım. Siz diqqətlə qulaq asılır. Ruslan demir ki, doğma yurtlarını tərk edib getdilər ermənilər. Deyir, Qarabağda necə ki getdilər? Fələstinlər getməyəcəklər. Mənə sizin göndərdiyiniz materialda belə doğru da yoxdur ki, niyə getmirlər, niyəsini izah eləmir, onu mən özüm şərh verirəm elə. Onu axırında biz necə şey eləyək, deyək ki, Ruslan nəyə səhv deyir, Ruslan, o yanlış nə deyir orada ki?
Mən də onu Hilal şərhləyirəm ki, ona görə deyir ki, bunu Ruslan, ermənilər ora gəlməyə getdilər, amma bunların gedəsi yerləri yoxdur, bunların vətənidir bura, ona görə getmirlər. Harda deyib ki, ermənilər doğma yurtlarını tərk etdilər, elə şey demir o. Qurban müəllim, mən sizi salamlayıram. Axşamki verilişinizdə Fələstin-İsrail münaqişəsindən danışanda siz Ruslan Qurbanovu haqqında danışırsınız və onun dediyi bir kəlməyə siz geniş bir şərh verirsiniz. Onu da deyim, çox yanlış bir şərh verirsiniz. Mən o verilişi sizə göndərmişəm. Veriliş böyük verilişdir. Rusiyanın mərkəzi kanallarının birində təşkil olunmuş bir verilişdir. Politoloqları dəvət ediblər. Onlardan da biri Ruslan Qurbanovdur. Onlara söz verirlər, xronikanı göstərirlər, nə edirlər. Birinci dəfə adam deyir ki, bəli, Fələstin Qarabağ deyil ki, erməni getsin sakit. İkinci dəfə söz verəndə siz o Ruslan Qurbanovun ikinci dəfə çıxışını dinləyin. Adam deyir ki, Fələstin, İsrail düşünməsin ki, Fələstinlilər çox sakitcə doğma yurtlarını tərk edib gedəcəklər. Necə ki, ermənilər doğma yurtlarını tərk edib getdilər. Задача Израиля сегодня убить такое количество мирных граждан, чтобы мир ужаснулся, чтобы палестинцы ужаснулись, но добиться того, что палестинцы убегут с родной земли, уйдут с родной земли, как ушли армяне Карабаха, у них не получается. Da buna başqa şərh nə lazımdır, Qurban müəllim? Adam dediyin deyir də, bunun yəni nə? Yəni erməni, Qarabağ, erməni torpağı olub, erməninin vətəni olub əbədən. Erməni məcbur oldu ki, doğma torpaqlarını, doğma yurdunu tərk edib gitsin. Da bundan artıq nə ola bilər? Başqa cür məntiq bunu deyir də, bu adamın dediyindən belə çıxır. Siz çox yanlış buna şərh verirsiniz. Ki Ruslan Qurbanov belə demək istəyib, belə demək istəyib ki, gəlmədilər. Xeyr, xeyr, əksini deyir adam. Adam deyir ki, Qarabağ erməninin doğma torpaq olub, yurdu olub, məcbur olublar indi doğma yurtlarını tərk edib getsinlər. Bu, yəni, artıq söz demək buna ehtiyac yox deyə. Adam nə dediyini, nə demək istəyir, bəllidir də artıq. Siz xahiş edirəm, o sona qədər dinləyin. Sona qədər deyəndə onun dediklərini dinləyin. O çevirin, orada veriş çox böyükdür. Ruslan Qurbanova söz verəndə dinləyin də ikinci dəfədən bu sözü deyir. Yəni orada açıq aydın deyir adam bunu. Orada amma bir faktı da dedi adam ki, Fələstinlilər də Yəhudidirlər. Adam dedi ki, zaten Fələstinlilər də Yəhudidir. O zamanlar amma İslam gələndə İslam dinini qəbul eləyib olublar müsəlman. Düzdür, biz bilirik tarixdən ki, olub elə bir şeylər. Yəhudilərdən də, Yəhudilərin içində olanlar da, yəni Yəhudi millətindən, etnosundan olanlar da o zamanlar bəziləri qəbul ediblər İslamı. Amma bu cür yəni bütün Fələstinlilər kütləvi şəkildə, mən bunu deyə bilmərəm, mütəxəssis deyiləm. Bunu da yəni oxumaq lazımdır mütəxəssislərin kitablarını oxumaq lazımdır ki, bu həqiqətən də belədirmi? Yəni bütün Fələstinlilər, yəni o torpaqlarda yaşayanlar, Ərəbdə belə deyək ki, Ərəblər, Fələstin Ərəbləri belə deyək ki, bunlar kütləvi şəkildə o zamanlar İslamı qəbul edib olublar müsəlman. Əslində etnik cəhətdən bunlar da Yəhudidirlər. Belə bir fikir deyir. Bunu demək istəyirəm, Qurban müəllim. Sağ olun, təşəkkür edirəm. Qurban müəllim, mən sizi salamlayıram. Sizə yeni bir rolik göndərmişəm. Ruslan Qurbanovun rolikini. Çox suallar doğuran bir rolikdir. Mənim fikrim belədir. O birinci məsələyə qayıdaraq onu demək istəyirəm ki, orada deyir ki, adam, Fələstinlilər Qazanı tərk edib getməyəcəklər. Necə ki, Armiyani pakinuli svayi radniye mista. Siz onu bir də dinləyin. Qarabağı deyir. Как армяне покинули свои родные места. Yəni doğma yurtlarını, necə ki ermənilər doğma yurtlarını tərk edib getdilər. Yəni Qarabağ erməninin doğma yurduymuş, sən demə. Но добиться того, что палестинцы убегут с родной земли, уйдут с родной земли, как ушли армяне Карабаха, у них не получается. Bu elədir. Dinləyin. Bəli, 8-15 dəqiqədən sonra siz mənə göstərmisiniz ha. Bax, oradan sonra dinləyin. Adam onu deyir. İndi bu rolikle bağlı. Дорогие братья и сестры, салам алейкум ва рахматуллахи ва баракату. Сегодня огромное количество людей по всему миру вопрошает, почему же Всевышний не дарует победу многострадальному палестинскому народу? Почему 2 миллиарда мусульман, 22 арабские страны,
более 60 мусульманских стран, а также миллиарды людей других вероисповеданий, которые сегодня кальбахур, как моря, выходят на улицы мировых столиц, заполняют каждый проулок, протестуя против жесточайшей агрессии Израиля, против жесточайшей политики уничтожения Палестины, почему они не могут переломить ситуацию вокруг Газы? Все дело в том, что пророк Мухаммад, мир ему благословение, учил нас, учил своих сподвижников, что мусульмане не побеждают благодаря своей численности. Мусульмане не побеждают благодаря своему воинскому искусству или уникальности своих военных технологий. Мусульмане – это такая уникальная община, которую Всевышний вывел для того, чтобы сделать ее примером, уроком и назиданием для всего человечества. И все, что происходит с нами, происходит в наиболее концентрированном виде, именно для того, чтобы все человечество на нашем примере видело, к чему приводят ошибки и к чему приводят правильные шаги по направлению к укреплению своей веры. Так вот, мусульмане сегодня в таком униженном положении, как никакой другой народ, именно для того, чтобы Всевышний сделал нас назиданием всему остальному человечеству, что как только мусульмане начали надеяться на свою многочисленность, мусульмане потеряли все. Как только в период Аббасидского халифата, в период Османского султаната, мусульмане начали рассчитывать только на свою численность, на свое воинское искусство, на свои военные технологии, мусульмане начали постепенно слабеть, терять земли, а государства их развалились и были уничтожены монголами и европейскими колонизаторами. По этому поводу Всевышний говорит в Коране: «Аднасаракумуллаху фимаватина кафиратин». Всевышний поддержал вас, одарил победой во многих землях. «Ваяума хунейнин из ааджабатакум кафиратакум». И в день битвы при Хунейне, когда вы обольстились своей численностью, это был день битвы, когда мусульмане шли на битву, думая, что они победят по причине своей многочисленности. Но Аллах Всевышний нанес им горький урок. Когда противник начал атаковать неожиданно со всех сторон, забрасывая их камнями с горных вершин, поскольку мусульмане шли в это время со своей многочисленной армией через узкое ущелье. И далее Всевышний говорит: «Фалям тугнин анкум шей». И вы ничего не приобрели в этот день. «Вадакат алейкумуль арду бима рахубат». И сузилась для вас земля, несмотря на ее просторы. «Сумма валлейтум мудбирин». И вы побежали, повернувшись вспять. Жесточайший урок для сподвижников пророка Мухаммада, мир ему благословение. А то, что сегодня происходит с Газой, это жесточайший урок для всех нас, для 2 миллиардов мусульман современного поколения и для всего мира. Пока палестинцы и мусульмане надеялись на помощь Советского Союза, они проигрывали, теряли земли. Пока палестинцы и мусульмане всего мира надеялись на поддержку и силу первых группировок сопротивления, которые создали палестинские христиане, Палестина проигрывала, теряла земли. Пока палестинцы надеялись на Ясира Арафата, Махмуда Аббаса, на мирные соглашения в Осло с Израилем, мусульмане проигрывали и теряли земли. Но как только мусульмане забыли обо всем этом, забыли о 2 миллиардах своей численности и поняли, что никто не дарует победу, кроме Всевышнего, как только маленькая повстанческая группа осознала это и поняла, что им не на кого рассчитывать, кроме Всевышнего, что только Он дарует победу. Когда они, осознав это, выжгли в своем сердце любую надежду на что бы то ни было, кроме Всевышнего. Когда они свои сердца подготовили к смерти, к готовности уйти из этого мира в любой момент, когда их призовет Всевышний, в этот момент они стали сильнее израильской армии. Даже несмотря на то, что они ушли под землю с калашами, они в этот момент стали сильнее израильской армии и армии США, и сильнее 2 миллиардов мусульман, которые со всеми своими государствами, со всеми своими армиями, мухабаратами, спецслужбами оказались подобными морской пене, как сказал пророк Мухаммад, мир ему благословение. Вас будет тогда много, он говорил, но вы будете подобны морской пене. Что еще можно найти в таком количестве на планете Земля, кроме морской пены, которая покрывает всю поверхность мировых океанов? Но она легковесна, она ничего не стоит. И сегодня мы видим полный провал всего мусульманского мира, всех мусульманских государств, всех мусульманских правителей, всех мусульманских армий хваленых, которые вооружаются друг против друга
но не смогли защитить третью святыню ислама, не смогли защитить детей Газы, женщин Газы. И только маленькая группа верующих смогла внушить страх сильнейшим армиям мира. И Всевышний сказал по этому поводу в Коране: «Кан мин фиатин калилятин, галабат фиатан кафиратан би изниллах». Сколько малочисленных общин одерживали верх над многочисленными общинами соизволение Аллаха, соизволение Всевышнего. Вы должны понять, что за всю свою историю мусульмане одерживали самые великие победы именно тогда, когда они были в меньшинстве по отношению к противнику, но они были сильнее духом, сильнее привязанностью к Аллаху, сильнее готовностью уйти из этого мира в любой момент. И этим они ломали сердца противника. И все битвы, битва при Бадре, битва при Хандаке, битва при Ярмуке, битва при Муте, битва при Кадисии, битва при Айн-Джалюте, битва при Нахавенде, все эти битвы мусульмане в них одержали победу только благодаря тому, что они выжгли в своем сердце любую привязанность к этому миру, уповали только на помощь, надеялись только на помощь и поддержку Всевышнего и были готовы уйти из этого мира в любой момент. И в этот момент Всевышний внушал страх в сердца противника и даровал победу искренним верующим. И вот сейчас на наших глазах Газа доказывает, что она одерживает долгосрочную, стратегическую победу над своим противником. Даже несмотря на то, что погибнет еще десятки тысяч палестинцев, еще много, сотни тысяч, возможно, окажется под руинами. Но я разговариваю с жителями Газы. Они говорят: мы готовы на эти жертвы ради того, чтобы доказать Всевышнему, насколько мы уповаем на Него, верим в то, что Он нас не оставит без поддержки, в то, что Он введет нас в райские сады в числе мучеников и возвысит до своего трона. И мы верим в то, что Он примет наши жертвы, когда мы телами своих младенцев, своих мучеников, своих женщин, своих стариков прикрываем третью святыню ислама, Масджид-уль-Акса. Эта победа будет не сегодня. Она долгосрочная. Она стратегическая. Как Аллах Всевышний сказал: «Инна фатахна лака фатхан мубина». Поистине мы даровали тебе явную победу. Всевышний в этом аяте говорит не про самые великие победы на поле боя в Бадре или при Хандаке или при открытии Мекки. Он говорит про самый тяжелый день для мусульман, который Умар бин аль-Хаттаб не мог принять. Это был день мирного договора Аль-Худайбия, когда Умар бин аль-Хаттаб считал, что это самый унизительный день для мусульман. А Аллах Всевышний говорит: «Инна фатахна аляка фатхан мубинан». Поистине мы даровали тебе явную победу. И в Аллахе ту крепость духа, тот подвиг упования на Всевышнего, который демонстрирует сегодня сопротивление Газы, ушедшее под землю, это станет для мусульман фатхан мубинан, инша Аллах, инна Аллах маас-сабирин. Поистине Аллах с терпеливым. Çok cəfəngiyyat deyir. Bu belə deməkdir ki, Allahdan buyruq, ağzıma quyruq. Nə dövlət qur, ərəblərə deyir, nə dövlət qur, nə sənin böyük əhalin olsun, güclü dövlətin olsun. Yəni bunların fərq mənası yoxdur. Sən yalnız Allaha inamla, inam olmalıdır sənin ürəyində. Yəni Allaha ümid etməlisən bir tək. O zaman sən qələbə çala bilərsən. Yəni bu çox cəfəngiyyat bir teoriyadır. Yenə deyirəm, Allaha buyruq, ağzıma quyruq deməkdir. Heç nə etmə, otur, yalnız deyən ki, mən yəni, mənim inamım var, Allah mənə kömək eləyəcək. Allah mənə kömək eləyəcək, mən ölümə gedəcəm, Allah mənə kömək edəcək, mən qələbə çalacağım. Belə deyil. Bu cəfəngiyyatdır. Ərəblər, belə deyək də, Qurban müəllim, deyir ki, 22, nəsə də belə ərəb dövlətləri var. Axı biz bilirik ki, ərəblər xilafətdən sonra dövlət qurmayıblar. Ərəbləri bir yerə yığan Osmanlı olub. Osmanlının sayəsində bunlar birləşdilər. Osmanlı imperiyasında türklər bunları birləşdirdi. Bunlar normal yaşadılar. İslam dinini qorudu, saxladı. Və çoxlar başqa millətləri də İslam'a
İslam'a qəbul etdirdi, yəni Osmanlının sayəsində başqa qeyri müsəlmanlar da İslam dinini qəbul etdilər. Çünki çox gözəl şərait var idi. Osmanlı türkləri şərait yaratmışdılar bunun üçün. Və başqa millətlər də İslamı qəbul edirdi. İndi düzdür, orada bir çox şərtlər də var idi. Nəyə görə qəbul edirdilər, o başqa məsələ. Amma qəbul edirdilər, müsəlman olurdular. Dini qorudu, saxladı, gətirdi, çıxartdı 20-ci əsrə qədər. Sonra nə oldu? Həmin bu satqın ərəblər birləşdilər bu Avropalılarla, Vatikanla, İngilislərlə, Osmanlıya qarşı vuruşdular, Osmanlı imperiyasını dağıtdılar. Gəlin, bunu da açıq deyək, Qurban müəllim, bunu tarixçilər bilir, şərqşünas tarixçilər bilir, şərqşünas alimlər bilir, bu haqda çox yazılıb. Yəni, bu belədir, bu faktdır. Yaxşı deyir ki, 22 ərəb dövləti, hansı ərəb dövləti müstəqil dövlət qurub? Bunların hamısı qərbin əlaltılarıdır. Onlara, onlar özlərinə dövlət qurmayıblar heç vaxt ərəblər. Yəni, Osmanlıdan sonra onlara dövləti süni şəkildə kim qurub? Qərb dövlətləri, İngiltərə, Fransa. Onlar müstəmləkə olublar. Qərbin müstəmləkəsi olublar. Onlar heç vaxt azad olmayıblar. Müstəqil dövlət qurmayıblar. Onlara dövləti qurub veriblər süni şəkildə. Əlaltılarını da orada oturublar ki, indiyə qədər də davam edir. Hansı ərəb dövləti müstəqildir? Hamısı qərbin əlaltılarıdır. İndi, sonra da 2-ci Dünya Müharibəsindən sonra da oldular Amerikanın əlaltısı. İngilisin, Fransızın əlaltısıydı. Sonra da Amerikanın əlaltıları oldular. Bəyən belə deyilmi? Onlar bəyən müstəqil siyasət yeridə bilərmi? Əlbəttə ki, yox. Onlar qərbin marionetkalarıdır və qərb nə deyir? Qərb dövlətlərin maraqlarından çıxış edirlər. Ona görə də birlik yoxdur. Ona görə də müsəlman dövlətləri birləşə bilmir. Müsəlman dövlətlərinin xalqları birləşə bilmir. Hətta ərəblər öz aralarında birləşə bilmirlər. Yalandan o Liqa Arabskih Stran, nə. Bunlar hamısı yuxarıdan hazırlanan bir təşkilatlardır, qurulan qərbin tərəfindən, süni şəkildə. Bunlar yalnız görüntü yaradır. Biz axı bilirik. Əslində, o birləşmə yoxdur, o həmrəylik yoxdur, ola da bilməz. Nə qədər ki, müstəqil bir ərəb dövləti yoxdur. Bunlar hamısı kənardan idarə olunurlar. Süni dövlətlər də onlar hamısı. Osmanlıdan sonra yaradılan hamısı süni ərəb dövlətləridir. Və marionetkalarıdır qərbin. Bu belədir. İndi bu Ruslan Qurbanov nə deyir? Yəni, bunlar birləşə bilmədi, heç nə edə bilmədi, amma bir kiçik qrup, bir kiçik qrup terroristdir, onu hamı bilir. Nu, Qurban müəllim, gəlin açıq deyək də. Baxın, Kosova'da, Kosova'ya münasibətdə Azərbaycanla Türkiyənin maraqları üst-üstə düşmədi. Türkiyə başqa qərar qəbul etdi, Azərbaycan başqa qərar. Niyə o vaxtı demirsiniz ki, Azərbaycan Türkiyənin əleyhinə çıxdı? Xeyr, axı siz hər dəfə deyirsiniz ki, Türkiyənin dövlət maraqları tələb etsə, Azərbaycanı da ayaqlayıb keçəcək Türkiyə. Bəli, elədir. Öz dövlətinin marağı birinci dərəcəlidir. Kosovanı Türkiyə tanıdı, Azərbaycan yox. Çünki Azərbaycanın problemi həmin Kosova kimi problemdir. O Serbiyan problemi kimidir ki, ərazisini kəsdi, götürdü Kosova, üzünü müstəqil elan etdi. Dünyada onu tanıdı, tanımadı. İndi hamısını deyə bilmərəm. Bəli, Erdoğan da onu tanıdı. Çünki Erdoğanın Kipri var. Kipr məsələsi var. Türkiyənin dövlət maraqları bunu tələb edir. Amma Azərbaycan işğal olunmuş dövlət idi o zaman. Torpaqları işğaldaydı. Azərbaycan buna bəraət qazandıra bilməzdi. Əgər Serbiyanın torpağını kəsib bir hissəsini orada özünü müstəqil dövlət yaratmaq, yaradıb o Kosova dövlət elan edib, bu Azərbaycanın maraqlarına uyğun deyil. Demək ki, o zaman biz də Qarabağı ermənilərə bəraət verməliydik ki, bəli, Qarabağ müstəqil erməni dövlət olmalıdır. Bu belə çıxır. Azərbaycan dövlətinin marağında deyildi bu. Ona görə biz Kosovanı Azərbaycan tanımır indiyə qədər də. Axı, o zaman biz demədik ki, Azərbaycan Türkiyənin əleyhinə getdi. Xeyr, Türkiyənin öz dövlət marağı var, Azərbaycanın da öz dövlət marağı var. Hər zaman heç də bu üst-üstə düşmür. İndi Azərbaycanın İsraillə o cür münasibətləri var. Yaxşıdır, pisdir, mən deyə bilmərəm. Çox yaxınlaşdı Azərbaycan İsraillə.
Amma Türkiyənin münasibətləri yox idi bu son zamanlara qədər İsraillə. Bu demək deyil ki, Azərbaycan İsrail Türkiyənin əleyhinə, Türkiyə dövlətinin maraqlarının əleyhinə siyasət aparır. Azərbaycanın da öz dövlət maraqları var. İndi bu yaxşıdır, yaxşı deyil, bunu qoyaq kənara. Bu ikinci dərəcəli məsələdir. İndi bu məsələdə də Erdoğan tanıdı. Nədir bu? Bu terroristlərə deyir ki, bunlar terrorist deyil. Hərçənd ki, hamı bilir ki, bunları yaradıblar. Üçüncü qüvvələr, qərb dövlətləri, İran, Səudiyyə. Bunlar yaradıb da bu qrupu. Hamı bilir niyə yaradıblar və nə üçün istifadə edirlər öz maraqları üçün. Erdoğan deyir ki, bəli, Erdoğanın çünki maraqları başqadır. Dövlət siyasəti, Türkiyənin, Türkiyə müsəlman dünyasının liderliyinə can atır. Müsəlman dünyasının lideri olmaq istəyir. Əlbəttə, Türkiyə bu cür addım atmalıdır. Başqa nə etməlidir ki, Türkiyə? Bu, Türkiyə dövlətinin maraqlarına uyğun bir siyasətdir. Amma Azərbaycanda var mı bu? Azərbaycanın elə maraqları yoxdur. Yəni, hamının terrorist kimi qəbul etdiyi bir qrupu Azərbaycan niyə qəbul etməlidir ki, bu terrorist deyil? O zaman Qarabağdakı Arutyunyanın da o terroristi də biz qəbul etməliyik ki, o da terrorist deyil. Milli azadlıq hərəkatı aparır erməni xalqının azadlığı uğrunda, nə deyək, doğma yurdu uğrunda. Belə çıxır o zaman. Axı, burada axı, heç də sadə deyil. Ona görə də mənə elə gəlir ki, bu doğru yanaşma deyil. Bəli, burada da, yəni Həmasla bağlı, burada Fələstin söhbəti yetmir. Həmas terrorist qrup ilə bağlı o qruplaşması Həmasın belə deyək o hərbi cinahı da bunlar hərbi cinahdır, siyasi cinahı var, hərbi cinahı var, amma genellikdə bu qrupu yaradanlar bilirik də kimlərdir, bunlar terrorist qruplardır, hər zaman terrorist atakları eləyiblər, hücumlar eləyiblər, bunlar terroristdir. Azərbaycan Azərbaycanın marağında deyil bu terroristləri terrorist, qeyri-terrorist kimi qəbul etsinlər, milli azadlıq hərəkatı kimi qəbul etsinlər, Azərbaycanın marağında deyil. O zaman erməni oradan başını qaldıracaq. O zaman mən də axı milli azadlıq hərəkatı aparıram Qarabağda. Axı, bunlar var, Qurban müəllim. Biz bunu da nəzərə almalıyıq. Bəli, Türkiyə Erdoğan qəbul edə bilər Haması. Erdoğanın məqsədləri başqadır. Azərbaycanın o məqsədi yoxdur axı. Lider olsun müsəlman dünyasına. Azərbaycan kiçik bir dövlətdir. Azərbaycan çalışır ki, torpaqlarını işğaldan azad etsin. Suverenliyini bütün ərazilərdə bərpa etsin. Öz ərazilərində bərpa etsin. Azərbaycan yalnız buna çalışır. Yəni, sizin dediyinizdən belə çıxır ki, Azərbaycan da Həması normal bir qrup, milli azadlıq hərəkatı kimi qəbul etsin. Bu bizim marağımızda deyil. Yəni, bu, mənim gəldiyim nəticə budur, bu yanlışdır. Bəli, burada bizim marağımız, dövlət marağımız, Türkiyənin dövlət marağı ilə üst-üstə düşmür. Bu, axı, birinci dəfə deyil. Mən yenə deyirəm, Kosova hadisəsində də eyni olmadı. İndi nədən eyni olsun? Düzdür, biz Azərbaycan bir müsəlman toplumu kimi Fələstin xalqına dəstək verir. Hətta mən eşitdim ki, oraya kömək göndərib Azərbaycan, Qazıya. Fələstin xalqı ayrı, bu terrorist qruplaşma ayrı. Yəni, üçüncü dövlətin yaratdığı, dövlətlərin, başqa güclərin yaratdığı, bu xalqın içinə yaradıb soxduğu bir qrupa. Biz niyə dəstək verməliyik terrorist qrupa ki, başqa dövlətlərin marağı üçün yaradılıb? Fələstin xalqının marağı üçün deyil. Biz niyə ona dəstək verməliyik? Biz Fələstin xalqına dəstək veririk. Bəli, Azərbaycan dəstək verir və deyir ki, Fələstin dövləti yaradılmalıdır. Bunu prezident də deyib. O beynəlxalq tribunalardan da bunu deyiblər. Azərbaycan hakimiyyəti deyib bunu. Fələstin xalqına dəstək veririk. Dövlətləri, Fələstin dövləti yaradılmalıdır. Buna dəstək veririk. Amma İsraillə hansı münasibətlər var? Azərbaycan dövlətinin marağındadır bu, marağında deyil. Mən onu deyə bilmərəm. Çünki yəni, onun o işlə məşğul olanlar bilir. Amma bir, İsraillə də bir dövlət kimi, yəni bizim münasibətlərimiz var, Azərbaycanın münasibətləri var. Onu da, yəni, belə deyək də, qoruyub saxlamaq lazımdır.
Bir də ki, Qurban müəllim, bu Hamasla bağlı siz deyirsiniz ki, o çıxış edənlər ki var, İsrailə dəstək verirlər, Hamas'ı belə deyək de, tənqid edirlər. Siz deyirsiniz ki, haradan bunlar bilir, adlar deyirlər, nələr deyirlər. Mən bilmirəm kimdir onlar, o jurnalistlər. Amma siz bilməyə bilərsiniz. Şərqşünas alimlər, şərqşünas tarixçi şərqşünaslar, əsasən də Ərəb tarixi ilə məşğul olanlar gözəl bilirlər o bölgəni də, adlar da deyə bilərlər, yer adları da bilirlər. Orada gedən bütün siyasi prosesləri də izləyirlər. Adamların adlarını da bilirlər, rəhbərlərin yer adlarını da bilirlər. Siz niyə buna təəccüb edirsiniz? Siz hüquqda, hüquqşünas kimi mütəxəssissiniz, amma bu şərqşünas tarixçi də öz sahəsində mütəxəssisdir. Onlar çox şeylər bilirlər. Yəni buna niyə siz təəccüb edirsiniz? Və bir də bir şey demək istəyirəm. Azərbaycana gələn turist, Qurban müəllim, kənardan gələn bir adam nə görür Bakıda? Bakının mərkəzini görür, necə gözəl, təmtəraqlı binalar, gözəl binalar, gözəl şəhər, təmiz, gözəl, belə bahalı belə supermarketlər, təmtəraqlı supermarketlər, gözəl tikintilər. Nə deyim, və o şəhərin o mərkəzində, o marketlərdə gəzən, o mərkəzdə gəzən, belə deyək də, bahalı geyimli, moda ilə geyinmiş adamlar, belə, onları görürlər, düzdürmü? Gözəl otellər, nələr, nələr. Və nə deyirlər? Azərbaycan Dubaydı, Azərbaycan cənnətdir. Kənardan, çünki belə görünür, şəhərin mərkəzində yaşayan kimlərdir, Qurban müəllim? Yalnız zəngin adamlar, varlı adamlar, onlardır da şəhərin mərkəzində yaşayan. O marketlərə, bahalı marketlərə gedən kimlərdir? Marketlərin içində olan kimlərdir? Kimlər alış-veriş edir? O bahalı butiklərdən, marketlərdən şəhərin mərkəzinə. Həmin o zəngin adamlar. Sadə insanlar oradan edərmi? Alış-veriş edə bilərmi? Yox. Sadə insan biraz kənara çıx, o mərkəzdən kənara Bakıdan. Onlar öz küçəsində olan mağazalardan alış-veriş edir. Biraz ucuz. Mərkəzdə, çünki hər şey bahalıdır. Yəni, dediyim odur ki, və içəridə nə baş verir? Azərbaycanın təhsili hansı gündədir? Səhiyyəsi hansı gündədir? İqtisadiyyatı hansı gündədir? Nə deyim, bu ticarət hansı, biznes hansı gündədir? Yəni, monopoliya var, nə var? Bunu axı kənardan gələn bilmir. O, sadəcə təsvir görür, gözəl. Çünki mən çoxlarından eşitmişəm. Bakının o mərkəzində gedirlər, o turist yerlərini gəzirlər, görürlər nə gözəl, necə gözəl, nə qədər həyat səthi çox yüksək. İnsanlar nə qədər gözəl yaşayırlar Azərbaycanda, varlıdırlar, zəngindirlər. Belə bir görünüş yaranır. Bax, Qurban müəllim, siz axı bu Həmasla məşğul olmamısınız. O Qəzza bölgəsi ilə məşğul olmamısınız. Çünki siz mütəxəssis deyilsiniz. Bunu şərqşünas alimlərdən soruşmaq lazımdır. Orada nə baş verib bu illər ərzində? Hamas, o Qəzza fələstinliləri ki var, onlar Hamasın girovluğundadırlar, onu bilin. Kənardan sizə də elə görünür ki, Hamas Fələstin xalqının azadlığı üçün vuruşur. Halbuki bilirik də Hamas kimdir. Və içəridə nə baş verir? Necə ki Azərbaycanda içəridə nə baş verir, onu yalnız Azərbaycanda yaşayanlar bilir. Qəzzada da elədir. Sən orada yaşamalısan, içəri girməlisən, adamlarla danışmalısan, öyrənməlisən bunun ticarəti nədir, bunun biznesi nədir, bunun səhiyyəsi nədir, bunun təhsili nədir, necə qurulub bu sistem? Həmas, siz deyirsiniz ki, seçkilərdə qazanıb. Bəli, bəyən bizdə hakimiyyət qazanmır seçkilərdə. Necə qazanır? Azərbaycan xalqı seçib də. Orada da elə deyirlər, Qəzzada seçiblər Haması. Necə seçiblər? Hamısı saxta seçkilər, milləti qorxudurlar. Orada Hamasın monopoliyası var o Qəzzada, monopoliyada. Əgər sən, necə ki Azərbaycanda, bu klana yaltaqlıq etməsən, onun adamları ilə işləməsən, sənə iş yoxdur. Qəzzada elədir. Sən əgər Qəzza, Fələstinlilər. Onlar girovluqdadır. Hamasın girovluğundadır. Her şey Hamasın elindedir. Hamasla sen
Belə də nə deyə necə deyələr onlarla işləməsən, sənə iş yoxdur, səni oxumağa göndərmirlər, sən hər şeydən məhrumsan. Sən onlarla işləməlisən, yalnız işləsən onların adamları ilə. Demək ki, sən özünə çörək qazana biləcəksən özünə. Amma onu etməsən Azərbaycandakı kimi sən acından öləcəksən. Məcburdur. Nə pul verəcəklər, nə o qərbdən gələn köməklərin bir hissəsini ki, xalqa paylayırlar, onları belə də, belə deyək, özlərinə bağlayırlar o yolla. O olmayacaq, sən qalacaqsan ac, işsiz, övladın oxumağa göndərilməyəcək, pulsuz, yəni büdcə hesabına, belə deyək, başqa Ərəb dövlətlərinə ya başqa ölkələrə. Qurban müəllim, məsələ çox dərindir. Bu Hamas'ta, Qazza'da olan durum, indi az çox mən biraz mən düzdür, orayı da məşğul olmamışam, amma informasiyam var da, oxumuşam bu şərqşünasların, politologların, tarixçilərin o mövqe ilə məşğul, o ərazi ilə məşğul olanların, mütəxəssislərin yazılarını oxumuşam. Çoxdan, yəni tək indi deyil ki, ara sıra oxuyuruq da biz ki, orada nə baş verir. Yəni bu məsələ eyni, inanın ki, mənə Azərbaycanı xatırladır. Azərbaycanda da elədir də. Kimdən soruşursan deyir ki, mən bir çoxlarından eşidirəm ki, çox gözəldir Azərbaycanda həyat. Hamının işi var, hamı işləyir, gözəl yaşayır. Bütün ailə, oğlu da, qızı da işi var. Ata-ana da işləyirlər, gözəl yaşayırlar. Evdə alırlar özlərinə satın, təzə-təzə evlər, maşını da var, işi də var. Yəni elə şeylər də eşidirəm. Amma axı biz bilirik ki, bu nə zaman ola bilər belə bir şey. Biz axı bunu bilirik. Orada da həmin durumdur. Hamasla, əgər sən Hamasa dəstək verirsənsə, onlarla işbirliyi qurursansa, onların tərəfindəsənsə, onlara səs verəcəksənsə, sənə hər şey var. Yox, əgər sən Hamas'ı tənqid edirsən ki, onlar belə xalqı girovluqda saxlayır, xalqı bir növ belə deyək de, bu Hamas'ın necə deyimi, Hamas'ın bu müstəmləkəsində qalıb Fələstin xalqı, o Hamas'ın heç bir dövlət qurmaq niyyəti yoxdur Fələstinlilərə. Baxın, Hamas, Fəth Hamasla vuruşur. Fəth deyir ki, Mahmud Abbas, bunlar qeyri-qanunidir, bizim deyil, Fələstin xalqının nümayəndəsi deyil bunlar. Bunları kənardan yerləşdiriblər içəri, güya Fələstin xalqının nümayəndəsidir bunlar, Fələstin xalqı üçün vuruşurlar. Öz aralarında vuruşurlar, çünki o tərəf bilir axı bu kimdir, nədir, indi o tərəfdə bir şey deyil, onlar da bir oyuncaqdır, bunlar da oyuncaqdır. Axı bunu bilirlər, çoxları bilir bunu. Yəni, bilirsiniz, durum heç də sizə kənardan görünən kimi deyil. Mən yenə deyirəm, mən müqayisə etdim sizin, biz Azərbaycanla o Qəzzanın durumunu. Ümumi, yəni siyasi, iqtisadi, kənardan necə görünür? Kənardan gözəl görünür, Hamas çalışır, qərbdən pullar alır, kömək alır, xalqa paylayır, Qəzza Fələstinlilərinə paylayır. Amma kimə paylayır, niyə paylayır, necə paylayır, o köməyi almaq üçün nə etməlidir? Yəni, bax, bu belədir durum. Heç də sadə deyil. Ona görə də mən yenə qayıdıram o məsələyə. Erdoğan dəstək verə bilər Həmasa, amma Azərbaycanın marağında deyil bu. Bizim öz terroristlərimiz var da Qarabağda, indi düzdür, güya həbs ediblər. Amma axı biz bilmirik bunun sonu nə olacaq, yenidən baş kaldırırlar. İrəvanda baxın, İrəvanda yenə baş kaldırıblar, çağırışlar var ki, yenə o terroristləri yığırlar, terrorist qrupları hazırlayırlar, Qarabağa göndərmək istəyirlər ki, yenidən bərpa eləsinlər. O Qarabağdakı o qondarma hakimiyyətlərini. Qurban müəllim, hələ heç nə bitməyib. Amma onlara da dəstək verən var axı. Axı biz bilirik ki, onlara dəstək verən var. İndi onları maliyyələşdirəcəklər, dəstək verəcəklər. Heç də hər şey bitməyib Qarabağda. Hələ bu başlanğıcdır. Mən bunu demək istəyirəm, Qurban müəllim. Sağ olun, təşəkkür edirəm. Əlbəttə bu mənim gördüyümdür. Mənim gəldiyim nəticədir bu. Bu mənim fikrimdir. Siz ola bilsin ki, razılaşmayacaqsınız. Siz öz fikrinizdə qalın, mən də öz fikrimdə. Bu mənim fikrimdir. Sağ olun, təşəkkür edirəm.